Din uğrunda, vətən uğrunda başda Seyyid-ü Şəhəda, şəhidlər sərvəri İmam Hüseyn əleyhissalam yarı ənsarı əshabı olmaqla Qarabağımızın azadlığı uğrunda istər 1-ci Qarabağ müharibəsi dönəmində, istər 2016 aprel döyüşləri, Tovuz hadisələri, böyük zəfərimiz, qələbəmiz, 44 günlük qələbəmizdə olan Vətən müharibəsi şəhidlərimiz və artıq il dönümləridir. Sentyabr hadisəsi, lokal antiterror nəticəsində dünyasını dəyişən bütün şəhidlərimizin ruhlarını salavatla yad edək. Zəmanə İmamı, ağamız İmam-ı Zəman əleyhissalamın zuhurunun təzilinə bizlərin o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçı olmamızdan ötürü sələvat sək edək. Əuzu billahi minəşşəyatənirracim, bismillahirrahmanirrahim və bihi nəstəin. Rəbb işrəh li sadri və yəssir li əmri və hlul aqdətən min lisani yəfqəhu qəvli. Əlhamdu lilləhilləzi hədənə ilə nəbiyyihi Muhammed sallallahu aleyhi və aleyhi və səlləm Əlləzi səmmahu fi kitabihi bi Əhməd qaləlləh fi kitabihil kerim və ayatihil كريمة وإذ قال عيسى بن مريم يا بني إسرائيل إني رسول الله إليكم مصدقا لما بين يدي من التوراة ومبشرا برسول يأتي من بعده اسمه أحمد فلما جاءهم بالبينات قالوا هذا سحر مبين صدق الله العلي العظيم Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm məscidimizin əhlinə, bizi izləyən, dinləyən, səsimizi eşidən hər kəsə. Allahdan diləyək etdiyimiz duaları, qıldığımız namazları, qəlbimizin dərinliyində olan hacət və mətləblərimizi rəva eləsin. Və Allahdan diləyək, dünya və uqba bizi Quran və Əhl-i Beyt əleyhimussalamlardan ayrı salmasın. Bu birliyimizi, bu vəhdətimizi, bu səmimiyyətimizi günü-gündən artıraraq daimi, əbədi qərar versin inşallah. Bəli, möhtərəm müsəlmanlar, əziz möminlər, bildiyimiz kimi bugün cümə günüdür və eyni zamanda Səadətli, tarixi bir gün bildiyimiz kimi Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin və imamət aləminin parlaq simalarından olan 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamın mövlud günləridir. Biz həm cümə günü münasibəti ilə, həm bu tarixə sözün həqiqi mənasında iki əzəmətli şəxsiyyətin yaranmışlar içərisində ən üstün, ən əfzəl olanların bu viladət münasibəti ilə bütün dünya müsəlmanlarını, siz əzizləri başda zəmanə imamımız, İmam Zaman Əbcəlallahu Teala zuhurəhu şərif olmaqla səmimi dildən, qəlbdən təbrik edirəm. Allah bu günü bütün bəşəriyyətə, bizlərə mübarək qərar versin və dünya və uqba bizi onlardan ayrı salmasın. Bizim aramızda dəyərli dostlar, qardaşlar, elm əhli, tələbə yoldaşlarımız, müəllim yoldaşlarımız var. İnşallah bizi üzrlü bilərlər. Allah bütün elminə əməl edən alimlərimizi qorusun, dünyasını dəyişənlərə rəhmət eləsin. Bəli, bugün sizinlə həm Peyğəmbər salavatullahın və həm də İmam Cəfər Sadiq əleyhissalamın həyatı haqqında qısaca da olsa tanış olub və onların tarixdə bugünümüzə gəlib çatan hamısını da söyləyə bilməsək, bəzi onların elmi fəaliyyətinə və onların kəramət və ecazlarına toxunacaq. Keçən həftə, əgər xatırlayırsınızsa, biz
Peyğəmbər salavatullahın həyatı haqqında, onun dünyaya gəlməsi haqqında danışdıq. Bu gün də bir neçə kəlmə Peyğəmbər salavatullahdan danışıb və sonra 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalamın həyat və fəaliyyəti və elmə verdiyi töhfələr barəsində danışacaq. İlk olaraq Qurani Kərimin mübarək Səhv surəsinin 6-cı ayəsində qeyd etdik ki, Həzrəti sonuncu Peyğəmbərimiz Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və səlləmdən öncə olan Peyğəmbər Həzrəti İsa aleyhissalam olub. Yəni, Həzrəti İsa aleyhissalamdan sonuncu Peyğəmbərimizə qədər bu zaman fasiləsində Uza Rəbbimiz Peyğəmbər göndərməyib. Biz bunu Qurana istinad edərək, məhz Səhv surəsinin 6-cı ayəsini əlimizdə əsas götürərək bu sözü söyləyirik. Çünki Həzrəti İsa aleyhissalam və iz qala İsa ibn Məryəm, Məryəm oğlu İsa dedi, Ya bəni İsrail, İsrail oğullarına, həvarilərinə, başının dəstəsinə, müridlərinə, İnni Rasulullah ileykum, mən Allah tərəfindən sizə göndərilmiş bir peyğəmbərəm. Musaddiqən limə beynə yedəyyə minət Tovrat, məndən öncə Tövratda gələn bütün qayda qanunları, ilahi əhkamları, kəlamları, sözləri təsdiqləyən və mübəşşirən bir rəsulin və sizə müjdə verərək bir peyğəmbər haqqında ki, yəti min bədi, o məndən sonra gələcək. Yəni, özümdən öncə Tövratda deyilən bütün hər bir şeyi təsdiqləyirəm və sizə bunu da müjdə verirəm ki, məndən sonra bir peyğəmbər gələcək, ismuhu Əhməd, bildiyimiz kimi Peyğəmbər salavatullahın səmada göylərdə adı Əhməddir. Onun adı Əhməd olacaq. Fələmmə cəəhum bilbəyyinat. O açıq-aşkar dəlil və sübutlarla insanlara sözlər söylədikdə, qalu həza sihrun mubin. Onlar deyəcək ki, bu açıq-aşkar bir sehirdir, illüziyadır, qəbul eləməyəcəklər. Demək, sonuncu Peyğəmbərimizin hətta dünyaya gəlməzdən öncə gəliş xəbərini özündən öncəki Peyğəmbər Həzrəti İsa aleyhissalatu və salam xəbər vermiş. Amma bildiyimiz kimi Həzrəti Peyğəmbər salavatullah elə bir vaxtda Cəzirətül Ərəb, Ərəbistan yarımadasında dünyaya gəldi ki, artıq cinayətlər baş alıb gedirdi, insan ölümləri, tayfalar arasında qırğınlar və ən böyük baş cinayət hadisəsi az yaşlı uşaqların öldürülməsi idi. Yəni, insanlar öz qız uşaqlarını torpağa gömərdilər, öz əlləri ilə bastırardılar. Düzdür, bugünümüzdə də o hadisələr mövcuddur, o hadisələr ölüm forması, üsulu dəyişsə belə, acı həqiqət də olsa, bu məqam gəldi deyə bunu söyləyim, bugünləri tibbi müdaxilə nəticəsində övladların tələf edilməsi, götüzdürülməsi və yaxud bəzi ailələrdə, məsələn, müəyyən tibbi aparatlar vasitəsilə müşahidə nəticəsində qız övladları da onu tələf etməsi, məhz elə həmin o cahiliyyət dönəmində o qız övladlarının tələfinin modern formasıdır. Yəni, müasir dövrdə sən onu ana bətnində qətlə yetirdin və yaxud da dünyaya gələndən sonra. Yəni, ayət-i şərifədə ki, keçir bir əyyi zəmbin qutilət, hansı günah üstə bu qız uşağı qətlə yetirildi, öldürüldü, onlar da cahiliyyət dönəmində olanlar cavab verməlidir. Bugün tibbi müdaxilə nəticəsində övladlarının qız olduğunu bildikdən sonra onu tələf edənlər. Ona görə Peyğəmbər salavatullahın o dönəmdə gəlməsi və insana verdiyi dəyər və hətta
qız övladına verdiyi dəyər, özünün də elə məhz bir qız övladının olması, qız atası olması və əlavə olaraq, əgər bir nəfərin üç qız övladı olarsa, behiş də ona da vacib olar, behişdə daxil olar kimi ifadələri artıq insanlığa verilən dəyər, insanlığa verilən qiymətin təzahürüdür, bariz göstəricisi, nümunəsidir. Ona görə Peyğəmbər salavatullah bizim öz içimizdən idi. Əgər Allah onu mələk olaraq göndərsəydi, sinifimizdən, içimizdən olan insanlar o bizdən olsaydı elə biz etdiyimizi edərdi deyərdilər. Amma öz içimizdən bir Peyğəmbər olaraq göndərəndə bu təfəkkür, bu psixologiya keçərli olmur. Yəni, əksər insanlar o bizdən olsaydı elə o da bizim etdiyimiz günahları edərdi deyə ifadəsi ilə olmasın deyə Qur'an-ı Kərimin mübarək Tövbə surəsinin 128-ci ayəsində belə bir ayət şərifə keçir. Ləqəd caəkum rəsulun min ənfüsukum azizun aleyhi manittum. Sizin öz içinizdən Ləqəd caəkum rəsulun min ənfusikum sizin öz içinizdən sizdən biri olan bir peyğəmbər göndərildi. Azizun aleyhi manittum. Sizin başınıza gələn hadisələrə görə o narahatdır. Sizin sıxıntınız olanda o da narahat olar. Harisun aleykum bil mu'minin raufun rahim. Deməli, ayət-i şərifədə azizun aleyhi manittum ifadəsində təkcə iman əhlinə görə yox, hətta imanda olmayanlar üçün də narahat idi. Məsələ, Peyğəmbər salavatullahın o ən böyük gözəl əxlaq göstəricisi barəsində ki, ayət-i şərifə keçir və innəkə lə'alə xulqin azim qələm surəsinin 4-cü ayəsi. Ya Peyğəmbər, sən əzəmətli əxlaq üzərindəsən, əxlaq sahibisən və Peyğəmbər salavatullah ilk çağırışlarında deyərdi, insanlara bəyan edərdi ki, innəmə bu'istü li utəmmimə məkarimələ əxlaq. Mən göndərilmişəm, əxlaqı gözəllikləri sizə çatdırım, ilahi əxlaqı tamamlayım. Yəni, təpədən dırnağa, başdan ayağa Peyğəmbər salavatullahın vücudu əxlaqı tərənnüm edərdi. O ki, çoxları zəzbər bilirsiniz, neçə dəfə qeyd eləmişik, bir yəhudi qadını Peyğəmbər salavatullahın yoluna zibil atardı, kül tökərdi, bəzən həzrətin öz başına, üstünə, yoluna tikan atardı. Bir gün Allahın rəsulu Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm məhcidə gələrkən həmin qadınla qarşılaşmır. Görür yol, rahat, asudə. Sahabələrdən soruşur ki, bəs o, hər gün mənim yoluma çıxıb, yoluma kül atan, zibil atan, tikan atan qadın harada? Deyirlər, ya Rəsulallah, ona xoşlayıb, yatağa düşüb. Bizim dinimizin ən gözəl bizə tövsiyə etdiyi əməllərdən biri o sırada xəstənin ziyarətinə getməkdir. İadətül məriz deyərək keçir əxlaq kitablarında. Xəstə adamın bəzən gözü qapıda qalar, gözü yolda olar. Danışdırmağa adam axtarar, söhbət eləməyə, ünsiyyətdə olmağa adam axtarar. Ona görə bir nəfər naxoşlayanda, xəstə olanda tövsiyə olunub ki, onun yanına gedin, ondan həm söhbət olun. Çünki o hər gün gəzən, danışan çöldə, bayırdə olan insan, əgər indi yataqdadırsa, nə gəzmə imkanı olmayıb, ondan məhrum olduğu halda danışma, bu imkanlar olmayanda o çox narahat olar, sıxıntı keçirər. Peyğəmbər salavatullah soruşanda dedilər, ya Rəsulallah, bu naxoşlayıb xəstədir, sahabələrlə birlikdə durur gəlir onun görüşünə, onun ziyarətinə. Gör, nə qədər əxlaq daşıyıcısı olur. Bizə biri öz doğmamız, yaxınımız bir söz deyəndə küsürük, danışdırmırıq. Bir dəfə bir söz deyəndə, sözümüzə əməl eləməyəndə deyirik,
Daha mənənə mən dedim, özü bilər, əməl eləyər eləməz. Bəzən qardaş qardaşından, oğul atasından, ata oğlundan, bazı qardaşdan bu kimi şeylərə görə umküs edirlər. Amma Peyğəmbər salavatullah görün necə əxlaq sahib olub. Gəlir o qadının başı üstə, deyir, eşitdim, nə xoşlamısan deyə gəldim ziyarət edəm. Peyğəmbər salavatullahın bu gözəl ədəbindən, əxlaqından o qadın xəcalət çəkir. Deyir, ya Rasulallah, mən sənə nə eləmişəm, amma sən mənə nə edirsən? Deyir, Peyğəmbərin bu gözəl əxlaqından o İslamı qəbul eləyir, dini qəbul eləyir və həmin gün dünyasını elə müsəlman şəkildə İslamı qəbul edərək dəyişir. Ona görə Peyğəmbər vücudu əxlaqdır, onun davranışı, kəlamı, büsbütün. Ləqəd caəkum rəsulun min ənfusikum, azizun əleyhimə anittum. Buyurur ki, sizin öz içinizdən bir Peyğəmbər göndərilmiş və sizin bütün sıxıntılarınıza görə o da narahatdır. Harisun aleykum bil müminin raufun rahim. Amma möminlərə isə çox məhəbbətli, çox mehribancasına davranar. Odur ki, Peyğəmbər salavatullahın varlığı təkcə insanlar üçün yox, bütün yaranmışlar üçün, məxluqat üçün, bu varlıq aləmi üçün bir rəhmətdir. Bunun üçün də Quran-ı Kərimdə Ənbiya surəsinin 107-ci ayəsini qeyd etmək olar ki, وَمَا أَرْسَلْنَاكَ إِلَّا رَحْمَةً لِلْعَالَمِينَ Ya Peyğəmbər, biz səni aləmlərə rəhmət olaraq, yəni təkcə insanlara yox, aləmin dedikdə ora canlılar da, bitkilər aləmi də, insanlar da, büsbütün Allahın yaratdığı hər bir şey daxildir. Bəli, məhz belə bir nurdan bizim 6-cı imamımız, İmam Cəfər-ü Sadiq əleyhissalam da dünyaya gəlmiş. Məhz elə dünyaya gəlmə günləri Peyğəmbər salavatullahla eyni gündə. İl fərqləri var, amma gün etibarı ilə Rəbiüləvvəl ayının 17-si həm Peyğəmbər salavatullahın, həm də 6-cı imamımızın dünyaya gəldiyi gündür. Tarixdə var Peyğəmbər salavatullah hələ sağlığında İmam Cəfər Sadiq barəsində söyləmişdir. O, imamət haqqında, İmam Həsən, İmam Hüseyn haqqında, İmam Muhammed Baqir əleyhissalam tarixdə yazırlar, Peyğəmbər salavatullah buyurur ki, Yuxricullah min sülbihi min silbi Muhammedin il-Baqir kelimətəl haqq və lisanə sıdqı. Mənim övladlarımdan olan Muhammed Baqirin sülbündən Allah elə bir övlad dünyaya gətirəcək ki, kelimətəl haqq, o haqqın sözü və lisanə sıdqı və bütün dedikləri ilə doğru olacaq və sadiq. Ləqəbi də elə düz danışan, doğru danışan mənasındadır. Ravi deyir, Əbdullah ibn Məsud adında. Əbdullah ibn Məsud deyir ki, mən soruşdum ki, ey Allahın rəsulu, bəs onun adı necə olacaq? O ki, övladın Muhammed Baqirdən ki, deyirsən, bir övlad dünyaya gələcək, o haqqın çağırışçısı və düz danışan bütün sözü həqiqət olacaq. Qala sallallahu aleyhi və aleyhi və səlləm, Cəfərun, sadiqun fi qovlihi və fi'lihi. Onun adı Cəfər olacaq, o sözündə və işində, əməlində sadiq olacaq. Ət-ta'inu əleyhi kət-ta'ini əleyyə və raddu əleyhi kər-raddu əleyyə. Buyurur ki, onun sözünü qəbul edən, elə bil, mənim sözümü qəbul eləyib, onun sözünü rədd edən, inkar edən, elə bil, mənim sözümü rədd edib və inkar edib. Olur ki, İmam Cəfər Sadiq əleyhissalamın dünyaya gəlməsi ilə bağlı Peyğəmbər salavatullahın da öz sağlığında dediyi bir kəlam idi. Bildiyimiz kimi, İmam Cəfər Sadiq əleyhissalam bizim məzhəbimizin təşəyyü aləminin
6-cı imamıdır. Rəbiüləvvəl ayının 17-sində dünyaya gəlib, özü də Mədini Münəvvərədə Əbdülmelik İbni Mərvanın xilafəti dövründə, Allah bütün zalimlara lənət eləsin, adı hədisdə qeyd olunduğu kimi Cəfərdir. Künyəsi, yəni ərəblərdə belə bir adət var ki, atanı böyük övladın adı ilə Əbu Əbdillah, Əbdullahın atası və ya Əbu İsmail, İsmailin atası və bir də Əbu Musa deyərək. Amma bu üç künyənin içərisində daha şöhrətli, daha çox insanlar arasında yayılıb tanınan, səslənən Əbdullahdır, Əbu Əbdullah, yəni Əbdullahın Əbu Əbdillah, Əbdullahın atası. Ləqəblərinə gəldikdə Sadiq, Munzi, Munci, Muhəqqiq, Kaşifül Həqaiq və digər, yəni Sadiq düz danışan, sözündə və əməlində sədaqətli olan, Munci nicat verən, insanları təhlükədən çıxararaq onlara xoşbəxtlik bəxş edən, Kaşifül Həqaiq həqiqətləri açan və bildiyimiz kimi İmam Cəfər-ü Sadiq əleyhissalam bizim məzhəbimiz də məhsələ Cəfəri məzhəbi də İmam Cəfər Sadiq əleyhissalamın adı ilədir. Mədini Münəvvərədə İslam elmlərinin bazasını təməlli fundamental olaraq bir universitet halında, bir çox mədrəsə halında dünyaya yaymışdı. Eyni zamanda İmam Cəfər Sadiq əleyhissalamın 4000 şagirdi tələbəsi yazıblar. Təsəvvür edin, yəni bu sayın özü belə, hətta Avropa ölkələrindən belə İmam Cəfər Sadiq əleyhissalamın o dövrdə, o zamanda dərslərinə qatılanlar olardı və o qərb dillərində İslamın həqiqətlərini dünyaya çatdırardılar. Məhz İmam Muhammed Baqir əleyhissalam atası ki, o birlikdə o şərait tədrislə bağlı və İmam Cəfər Sadiq əleyhissalamın elm o qədər şöhrət tapdı ki, məhz öncəki imamların sözlərini belə İmam Cəfər Sadiq əleyhissalamın dilindən tarixə düşdü. Çünki heç bir məsum, baxsaq, Əmirül Müminin Əli ibn Əbi Talib ki, birinci imamımızdır. İmam Cəfər Sadiq əleyhissalamdan soruşanda ki, sizin hansınız daha üstünsüz elmdə, daha fəzilətlisiz? Məzhəbimizin rəisi və 4000 şagirdi olmasına rəğmən, İmam Cəfər Sadiq əleyhissalam buyurdu, Aliyyun əvvəluna və əfzəluna. Əli bizim birincimiz və ən fəzilətlimizdir. Amma halbuki bizim fiqh sahəsində bu İslamın daha fundamental, köklü baza formasını İmam Cəfər Sadiq əleyhissalam yaradıb. Və İmam Cəfər Sadiq əleyhissalamdan nəql olunan fiqhi hədislər qədəri heç bir imamımızdan nəql olunmayıb. Hətta İmam Əli əleyhissalam daxil belə. Çünki o fundamental olaraq mədrəsə səbəbi, universitet quraraq İslamı elm ocaqları vasitəsi ilə dünyaya yaydı. İmam Cəfər Sadiq əleyhissalamın bildiyimiz kimi eyni zamanda da elmi ilə yanaşı onun yoxsul insanlara əl tutması, onlara nəfəqə etməsi qeyd olunur. Tarixdə yazırlar, gecələr İmam Cəfər Sadiq əleyhissalam Müəlləbni Xuneys imamın o sadiq dostlarından idi, səhabə həzrətin müridlərindən idi, dostlarından idi. Müəlləbni Xuneys deyil, bir gecə yağış yağırdı, mən evdən çıxmışdım, gördüm ki, qaranlıq gecədə
zülmət, qaranlıq gecədə İmam Cəfər Sadiq əleyhissalam hərəkət edir, gedir. Deyir, mən ardıca düşdüm, ardıca getdim, ahəstə, asta, yaxınlaşanda deyir, gördüm imam bu sözləri, deyir ki, Bismillah, Allahumma rudda aleyna. Allahın adı ilə, Allahım, bu itənləri, gerdə qalanları bizə qovuşdur deyə. Müəllə ibn-i Xüneys deyir, mən həzrətin huzuruna çatdım, yaxınlaşdım, salam verdim. Gecənin bu vaxtı hara belə gedirsən deyə soruşanda, həzrətin gördüm əlində bir xurcun var, bir kisə var. Deyir, bir yerdə bahəm gəldik, deyir, dedim, cüiltu fidak, sənə qurban olum. Əbi və ummi fidak, atam anam sənə qurban olsun. Ya seyyidi, ya mövlay, ay mənim imamım, ay mənim rəhbərim. Bu yağışlı havada, zülmət, qaranlıq gecə, bu gecənin bu çağında hara gedirsən? Həzrət cavabında buyurdu ki, Müəllə ibn-i Xüneysə ki, mən ata-babamın etdiklərini edirəm, onların yolunu gedirəm. Çünki İmam Əli əleyhissalamdan başlayaraq üzü bütün imamlar gecə vaxtı yoxsul insanlara əl tutarmışlar. Hətta eşidibsiz o İmam Əli əleyhissalamın o zərbətləndiyi gecə ki, həmin o yoxsul, imkansız, yetim uşaqlar gecə vaxtı qapılar döylərdi, qapını açanda arxasında taam, onlara lazım olacaq nələrsə görəndə, amma bunu ora qoyan kimdir görmədikdə, Həzrət iki gün zərbətlənəndə onlar başa düşür ki, artıq iki gündür qapımız döyülmür. Bizə onu gətirən yox, bilirlər, elə hər axşam bizə bunu gətirən İmam Əli əleyhissalam idi. O hadisəyə çox keçmək istəmirəm. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, biz ata-babalarımızın yolunu gedirik. Deyir, mən istədim o kisəni ondan alam, özüm daşıyam. Dedi, yox, bu bizim işimizdir, bu yükü mən daşmalıyam. Mən bunu sənə yük eləyə bilmərəm, həvalə eləyə bilmərəm. Deyir, gəldik bir yerə. İmam Cəfər Sadiq əleyhissalam buyurdu ki, və kana əbi izə təsaddəqə bi şeyin və zəəhu fi yədis sail sümmər təddəhu minə. Deyir, mən atamdan belə görmüşəm. Deyir, atam bir yoxsulun əlinə bir o ehtiyacı olan bir şeyi verdikdə, ya dirhəm, pul verəndə və yaxud da yeyiləcək bir şey verəndə, onu ona verərdi. Ondan alardı, fəqabbələhu və şəmməhu, öpərdi, qoxlayardı, summaraddəhu fiyyədi sal, təzədən onu qaytarardı. Deyir, mən atamdan soruşanda ki, axı bunu verib sonra alıb öpüb nədən qoxlayırsam? Deyir, atam deyərdi ki, innə sadəqətəl-leyl tufti'u qadabər-rəbb və təmhu zəmbəl-azim. Gecə vaxtı verilən sədəqə Allahın qəzəbini söndürər. Etdiyin bir əmələ görə, əgər Allah sənə qəzəb eləyibsə, onu söndürər və böyük günahları bağışlayar. Və tuhavvinul hesab və hesabı yüngülləşdirər. Və ardıca buyurur ki, atam deyərdi ki, elə ki, o sədəqə yoxsulun imkansızın əlinə dəydi, Allah Taala onu ondan qəbul eləyər. Məcazi mənada Allahın nuru ona toxunar. Mən də alıb onu öpürəm Allahın nurunun toxunduğuna mən də toxunum deyə. Yəni, mən verib ona görə ondan alıb, öpüb, qoxlayıb qaytararam. Yəni, həqiqətdə məsum əleyhissalamlar İslam həqiqətlərini insanlara olduğu kimi çatdırıb. Amma bəzən bugün bəzi insanlar özü İslamda olub, amma İslam qayda qanunlarına riayət etməyib, kənardakı da İslam budur deyə, bunda bunu belə görüb deyə
İslamdan rəncidə olanlar, inciyənlər, küsənlər, uzaq düşənlər olub. Əgər biz Quran deyən kimi Quranı oxuyub əməl eləsək, Peyğəmbər və məsum imamlarımızın həyatına baxıb, öz həyat tərzi və davranışlarımızı onlara bənzətməyə, oxşatmağa çalışsaq, inanın, gözəllikdən başqa bir şey olmaz. Və İmam Cəfər Sadiq əleyhissalamın Müəllə ibn Xüneysə dediyi həmin o söz ki, mən ata-babamdan bu cür görmüşəm, bəli, Əhl-i Beyt əleyhimussalamlar öz əməlləri ilə, yəni söz və əməlin üst-üstə düşməsi nəticəsində daha təsirli ola bilər. İnsanın sözü insanların qəlbində, başqalarının könlündə nə zaman təsir edici ola bilər? Əgər dediyi sözə insan özü əməl edirsə. Bu kəlamla sözümü bitirim. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmin belə bir kəlamı var. Mən ləm yəməl bi qovlihi, ləm yüəssir qovluhu fi qulubin nas. Əgər bir nəfər dediyi sözə özü əməl etmirsə, onun sözü insanların qəlbində təsirə gücə malik ola bilməz. Sözün insanların qəlbində keçərli və təsirli olmasını istəyirsənsə, mütləq şəkildə o dediyin sözə özün də əməl eləməlisən. Allah hər birimizi dediyimiz sözlərə əməl edənlərdən qərar versin. Allah bu gözəl mövlud münasibətini həm Peyğəmbər salavatullahın, həm İmam Cəfər Sadiq əleyhissalamın bu mövludunu bütün bəşəriyyətə, bütün insanlara mübarək qərar versin inşallah. Dünya və uğva bizi onlardan ayrı salmasın. Allahım, bizlər etiraf edirik, öz şəxsimə deyirəm, əliboş, üzüqara, günahkar bəndiyəm. Allah, düzdür, sən deyənlərin hamısını da yerinə yetirə bilməsək, amma sənin sevdiyin Peyğəmbəri və Əhl-i Beyti biz də sevirik. Allahım, onların sevgi məhəbbətinə görə bizi iman nuru ilə nurlandır günəm. İmanın şirinliyi ilə bizi o nuru, o dadı bizə dadızdır günəm. Allahım, günahlarımızı bağışlamamış, tövbələrimizi qəbul etməmiş bizi dünyadan aparma günəm. Allahım, bu səmimiyyətimizi, bu birliyimizi, bu vəhdətimizi, bu mehribanlığımızı günü-gündən artır günəm. Allahım, ailələri bir-birinə mehriban et günəm. Ailə başçısını ailəsi və balaları yanında xəcalətli eləmə. Allah, mərdi namərdə möhtac eləmə. Allah, şəhidlərimizin ilk dönümləri artıq başlayıb. Allah, cümlə şəhidlərimizə rəhmət elə. Atalarına, analarına, ailələrinə, körpə balalarına səbir ver günəm. Allah, rəşadətli ordumuzu, müsəlləh əsgərlərimizi öz pənahında saxla günəm. Allahım, qazilərimizə acil şifa və mərhəmət elə. Xəstələrimiz var, məriz və mərizələr, dərdi bilinən, bilinməyən, iltiması dua edənlər, dua edəndə məni yaddan çıxartma deyənlərimiz, Məhcid əhlindən ta ad aparmırıq, nə xoş olanlar var. Allah, öz şafi adua xatir hər birinə acil şifa və mərhəmət elə. Allah, övladı olmayan övlad arzusunda, gecə-gündüz əli duada o körpənin intizarında olanlara oğul-qız fərq eləməz, bu gözəl mövlud həftəsi günləri hörmətinə onlara körpə verməklə o ailələri sevindir günəm. Allahım, qəlbimizin dərinliyində elə hacətlər var, elə sıxıntılar var. Səndən başqa heç kəsə agah deyil. Nə atıya deyə bildik, nə ailə ilə bölüşüb, nə bacıya, qardaşa, dosta, tanışa. Amma Allah, sən özün buyurmuşsan ənə, Aqrabu ileykum min hablil varid. Mən sənə, sənin şah damarından yaxınam. Allah, bizə bu qədər yaxınkən, Sənə hacətləri deməyə nə hacət? Bütün qəlbimizdən keçən hacətləri bilirsən, agahsan, Allah öz əzəmət və qüdrətinlə bütün sıxıntılarımızı həll et günəm. Allahım,
dünya ədalət intizarındadır. Son hadisələr, Qəzzədə, Filistində baş verənlər, dünyanın bütün yerində İslama, müsəlmanlığa edilən zülümlər, xilasımız sonuncu imamımızın, höccətimizin gəlişi ilədir. Allah, yer üzərində haqqın, ədalətin bərqərar olunması üçün, İslamın izzət tapması, şöhrət tapması, müsəlmanların izzətinin, hörmətinin olduğu kimi qorunub saxlanılması üçün sonuncu höccətimizi imamımızın zuhurunda təcil etdin. Allahım, bizləri o həzrətin zuhurunda dəyərli, layiqli iştirakçılardan qərar verdin. Allahım, əgər zuhurunu görəriksə nə gözəl, əgər görməriksə zuhur öncəsi üzərimizə düşən vəzifələri tam dürüst yerinə yetirən bəndələrdən bizləri qərar ver. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak əhl-i beytinə üç ucalı Muhammədi sələvası cümlədir. Yaşlarımızda bir şey gelmez. Bir de ben bu yanımda. Allah'a